Selam hürmetli izleyiciler, sabahınız hayırlı olsun. Fevral ayının 7'sinde karlı havada gelip sıxlıq nəsir az kəndinə. 2 gündür gelmemişdi, xeyli qar yağıb. Yolun kənarına çürüyüblər, yığıblar qarı 1 metr. Maşın gelip çönməyə şərait də yoxdur. Keçən dəfə burada çönəndə geri qayıda bilmirdim. Qar çox yumuşaqdır, kəpək kimi qurudu. Təkər oturmuş. Kamil özünə biraz yer açdı lapaskayla, istəyir burada çönsün. Mən çönməmişəm, geri gedəcəm. Görə Kamil nə edəcək? Ne oldu Şami? Ay Şami. Elə bilir biz maşın sürə bilmirik. Deyirəm o gün sönmək səhəti neydi? Çox təmizləmək lazımdır. İnanmır. Təkər yeşir, çıxmır. Xuda verdi yanımdadır. Bəlkə ayaqda gəyib çıxadacaq. Ancaq muftanı yandıraraq. Söndü Şamil. Üç dəfə xoddan salıb. Qar çoxdur, yarıb girə bilmir qara. Eş, eş. Maşın eynəsin, qar çox qalındı. Qara girəndə kardanı da kipləyir. Şamil söndü, qaldıq biz. Ancaq oralığa biraz haftaladı. Biraz torpağa sarıq sürüşməz. Qar yavaş yavaş yağır. Bugün də yağsa, yol bir də kürənsə, qar çox qalanacaq yolun kənarlarına. Hər kəsin maşınında bir lapaskası var. Yolu təmizləyib gedir. Kamil də özünə yer asır ki, o biri maşının yanından keçə bilsin. Sağ olun, hörmətli izləyicilər. Vaxtım da məhsuldaşır. Növbəti videolarda yenə görüşək.